Əməkdaşımız Mübariz Aslanovla bağlanaq və Ukraynadakı son vəziyyəti ondan eşidək. Hər vaxtınız xeyirli olsun Mübariz. Buyurun, söz sizdədir. Hər vaxtınız xeyirli olsun. İslam Baku TV izləyicilərini Ukraynadan paytaxt Kiyevdən salamlayıram. Ötən bir sutkada nəinki Ukraynanın, Rusiyanın Ukrayna ilə təmas xəttində, hətta Ukraynanın digər şəhərlərində də çox gərgin keçib, ağır keçib. Belə ki, Rusiya Silahlı Qüvvələri tərəfindən Odessa, hətta müharibə müddətində hesab eləyək ki, ilk dəfə olaraq Macaristanla sərhəd olan Zakarpatiya vilayəti, o cümlədən Lviv vilayəti raket atəşinə məruz qalıb. Raket atəşi nəticəsində Lviv vilayətində elektrik stansiyaları ağır zədə görüb, Lviv şəhərindəki böyük elektrik stansiyalarından birində. O cümlədən Zakarpatiya vilayətində Volnitsə deyilən şəhərdə strateji bir dəmir yoludur, daha doğrusu mülkü strateji. Oradan daha çox mülki insanlar istər Avropaya, istər digər yerlərə səfər edirlər. O dəmir yolu vağzalının yanı raket atəşinə məruz qalıb və infrastruktur zədə görüb. Bundan başqa Kiyev vilayətində də son bir sutkada raket atəşi Rusiya Silahlı Qüvvələri tərəfindən raket atəşinə məruz qalıb. Lakin həmən atılan raketlər Ukrayna Silahlı Hava Hücumundan Müdafiə Qüvvələri tərəfindən havadaykən zərərsizləşdirilib. Bu, Ukrayna Daxili İşlər Nazirliyinin yaydığı məlumatda bildirilir Kiyevlə bağlı. Bundan başqa Donetsk vilayəti, Lugansk vilayəti, o cümlədən Xarkov istiqamətində döyüşlər, gərgin döyüşlər davam edir. Hətta son axşam, bir an axşama yaxın gələn məlumatların o da var ki, gələn məlumatlar içində o da var ki, Xarkov vilayətinin, Xarkov şəhərinin şəhər kənarında Severnaya, Saltovkaya qonşu bir ərazi, o daha da irəli gedərək Ukrayna Silahlı Qüvvələri o ərazini də nəzarətə götürüblər. Çünki bildiyiniz ki, Severnaya, Saltovka ən orada həll edici rayon idi və onun ətrafı Rusiya Silahlı Qüvvələri tərəfindən tutulmuşdu. Biz özümüz oradan çəkilişlər ilə bildik. Bundan başqa Nikolayev istiqaməti də Xersonu işğal edərək, Xersonda qərargah quran Rusiya Silahlı Qüvvələri tərəfindən Nikolayev də atəşə tutulur, xüsusilə kasetli raket atəşinə məruz qalır. Azərbaycanlılarla bağlı hazır Donetsk vilayətinin Slavyansk rayonu ərazisində Vadim Süleymanov, azərbaycanlı itkin düşüb, mülkü vətəndaşdır. Çernigov istiqamətində isə Rauf Əliyev, Çernigov vilayətində. Artıq bir aydır ki, itkindir bu da. Bunlar hər ikisi Ukrayna vətəndaşdan və azərbaycanlıdır. Hər ikisi, bunların heç birinin hələ ki, heç bir xəbəri yoxdur. Hələ ki, bu qədər İslam. Bir məsələ də əslində bizə maraqlıdır, Mübariz. Məktəblərdə tədris bərpa olunub Ukraynada. Məktəblərdə, istər orta məktəblərdə, istər ali məktəblərdə tədris artıq bir aydan çoxdur ki, bərpa olunub, amma distansiyonlu formadadır, məsafəli formadadır. Hesab elək, yəni pandemiya şəraitində necə edilsə, indi də elə o cür davam edir. Bunun bir çox səbəbləri var, çünki siz bildiyiniz kimi əksər şəhərlərdən, hətta Kiyevin özündə də hələ bir geri qayıtmayıblar və sakinlərin çoxu öz evlərində, öz ərazilərində yaşamır, yəni öz məktəblərin yerləşdiyi ərazidə yaşamır deyə bu istər ali məktəbə, istər də orta məktəbə daxildir. Ona görə məsafəli şəkildə, onlayn formada tədrislər həyata keçirilir. İş yerlərinə gəldikdə, iş yerləri Kiyev şəhərində, mən hazırda Kiyevin mərkəzi küçələrindən birindəyik, baxmayaraq ki, səhər saat 9 radələridir, artıq canlanma var. Kafelər, restoranlar yavaş-yavaş artıq daha çox fəaliyyət göstərməyə başlayır, marketlər işləyir. Yəni Kiyevdə deyək ki, artıq həyat normal vəziyyətə demək olar ki, qayıdır. Kiyevdən köçənlər isə o, bir ay bundan əvvələ qədər Kiyevin özünün mühasirədə olduğu vaxtda köçənlər isə faiz nisbəti ilə götürək mühəm müşahidələrim əsasını deyirik. Təxminən hesab eləyək ki, gedənlərin bir 50-60 faizi geri qayıdır. Belə hesab eləyək. Sığınacaqlarda yerləşən, yəni metrolarda aylardır yaşayan sakinlər var idi. Onların vəziyyəti ilə bağlı siz də dəfələrlə məlumat vermişsiniz bizə. İndi onlar necə məhz sığınacaqlarda davam edir həyatına? Konkret Kiyevdən söhbət gedirsə, Kiyevdə artıq əsasən bu metrolardan istifadə olunurdu yaşayış kimi. Raket təhlükəsi yarandıqda isə söhbət bir ay bundan əvvələ qədər gedir. Dərhal binanın, əksər binaların altında burada zirzəmlər var, sığınacaqlar var. Yeri gəlmişkən, Kiyev şəhərində binaların tam əksəriyyəti tarixi binalardır. Təxminən 200 il əvvəl, 300 il əvvəl yaşayış binalardır. Məsələn, bizim hazırda durduğumuz küçənin 160 yaşı var. 160 il bundan əvvəl daşıdığı adı indi də daşıyır. Yəni, belə tarixi küçələrdir. Bu sığınacaqların da əksəriyyəti ən sonuncusu, 2-ci dünya müharibəsində evlərin altında
birbaşa elə bu müharibə təhlükəsindən bağlı salınıb. Yəni dərhal ora qaçırdılar, ora gedib gizlənirdilər. Amma ümumi uzun müddətli yaşayış kimi metrolardan istifadə olunurdu ki, orada artıq çox az adam qalıb. Bu bir qədər sosial təminatı aşağı olan insanlardır ki, onlar hələ ki o metroları tərk eləmiyiblər. Amma ümumilikdə kütləvi olaraq Xarkovda, Ukraynada yəqin ki bilirsiniz, Kiyevdən sonra ən çox metro stansiyalara malik təxminən 30-dan çox metro stansiyası var Xarkov şəhərində. Xarkovda hələ də insanlar demək olar ki, nəinki orada sığınırlar, hətta orada yaşayırlar. Mən sonuncu dəfə Xarkovda olanda o bizim onlardan biri bizim sujetdə də getdi. İnsanlar var ki, evləri tamamilə dağılıb, köçməyə yeri yoxdur, xaricə gedə bilmirlər, köçüb metroda yaşayırlar. Metroda əməlli başlı özlərinə mətbəx, yatacaq və s. belə qrup elə yaşayırlar. Bu kimi, bu şəkildə Xarkovdur, sonra Odessa'dır, Nikolayevdir və digər yerlərdə sığınacaqlarda insanlar həyatını davam edirlər. Amma iki evdə dediyim kimi, artıq bir qədər yüngülləşib, nisbətən sosial təminatı aşağı olan insanlar daha çox hələ ki mühtələ qalır. Bu da az faiz təşkil edir. Aydındır. Təşəkkür edirəm, Mübariz. Tamam.